Azərbaycan Universiteti isə elektron məlumat sistemlərinin inkişafı ilə bağlı Azernet şirkəti ilə mühtəşəb müqaviləni imzalayıb. Qafqaz Universiteti elektron məlumat sisteminin bazara təqdim edilməsi istiqamətində bir sıra layihələr həyata keçirilir. Universitetin rektoru Rahmatxanov dedi ki, layihəyə həyata keçirilən zaman Təhsil Nazirliyinin müvafiq əsasnamələri və Bologna prosesinin tələbləri nəzərə alınılıb. Müqavilə çərçivəsində Qafqaz Universiteti nəzdində mövcud olan elektron məlumat sisteminin inkişaf etdirilərək Təhsil Nazirliyi və digər tərəfdaşlara ali təhsil məsələlərinə üzcə ara əməkdaşlıq çərçivəsində satış təmin olunacaq. Azernetin direktoru Anar Novruzov isə dedi ki, ilkin mərhələdə elektron məlumat sistemi analiz olunacaq və yeni tədbirlər planı hazırlanacaq. Təkmilləşdirilən sistem Qafqaz Universitetində əvəzsiz tətbiq olunacaq, daha sonra satış məqsədi ilə digər ailə təhsil məsələlərinə təşkil olunacaq. Müqavilənin hədəf qrupu ilkin mərhələdə Azərbaycanda fəaliyyət göstərən ailə təhsil müəssəsləridir. Sonda Qafqaz Universit və şirkət arasında əməkdaşlıq müqaviləsi imzalandı. Davamin Qurban İminli qəhrəmanzadə xəbərlər.